Lənkəranda isə velosipedlə hərəkət edən az yaşlı uşağı maşın vurub, hadisə rayonun Darquba kəndi ərazisində qeydə alınıb. Belə ki, Lənkəran şəhər sakini 23 yaşlı Nahid Məmmədzadə idarə etdiyi VAZ-2106 markalı minik avtomobili ilə hərəkətdə olarkən yolda velosipedlə gedən Darquba kənd sakini 9 yaşlı Samir Cəfərovu vurub. Sürücü dərhal xəsarət alan uşağı maşına qoyaraq Lənkəran Mərkəzi rayon xəstəxanasına çatdırıb. İlkin müayinə zamanı uşağın qapalı kəlli beyin travması ilə xəstəxanaya daxil olduğu bildirilib. Aldığımız məlumata görə həkimlər yaralıya lazımi tibbi yardım göstərib. Hazırda onun vəziyyəti stabildir. Hadisəni törədən şəxsin ifadəsi alınması üçün o Lənkəran şəhər rayon polis şöbəsinə aparılıb. Faktla bağlı araşdırmalar davam etdirilir.